Əziz dostlar, bir nəfər izləyicimizin xahişi ilə yük maşınlarını çəkib sizə göstərmək istəyirik. Qalazda maşın bazarında bir neçə yük maşınları var. İndi sahibləri maşın barəsində məlumat verəcək. Mən sizə maşınları təqdim edəcəm, göstərəcəm. Kimə sərfəli, kimə uyğun olarsa, kimə maraqlıdırsa sahibi ilə əlaqə saxlayar və yaxınlaşıb maşınlara da baxa bilər. Eyni zamanda belə deyək də, qiymətdə də danışmaq, razılaşmaq olar. Başlayaq ilk maşından. Sahibi məlumat verəcək. Mercedes-dir. Qala məlumatlar sizə mutlu olmasa deyim. 2006-da Akademikdir, sıra boydu, sıra kimi düşür dərəcəsi. Aha. 646 motordur. Aha. İli 2006-dır. Aha. Problem yoxdur maşın? Yox, təkərlərin altısı da təzə. Hər bir şey əldən çıxmış, sənədləri qaydasında tək. Sığortası, hər bir şey. Qiymət nədir onun? Qiyməti, verirəm bu 29 minə. 29 minə. Sonra növbəti Ford'dur. Bu da xadəlikdir. Yox, çadırdır. Kavoydur. Yəni Ford'da tətdik edir bu. 2008-dir, Polo Ford'dur. Trenddir. Özüm gətirmişəm, yanmışam da. Yeni gəlib Azərbaycana. Təzə gəlib? Bəli, təzə gətirmişəm. Nömrəsiz, sportasız, yəni hər bir şey qaydasından satın almışam. Motor nədir bunda? Motor 2-4 motordur. Səlləkən işdir, deyək ki, buna dizilir. Bəli, dizilir. Ortu tehdi yazılıb. Böyük maşında özü böyüdür. 450-dir. Cavab. Onun qiyməti nədir? 32 minə. 32 minə. Aha. Siz son qiymətləri deyirsiniz, yoxsa real müştəri gəlindən sonra real biraz aşağı? Real müştəri gələndə yəni danışarıq. Şox. Növbət. Təkər deyil, 2011-dir. Aha. Üçüncü sənədində yazılıb 7900. Aha. Yəni sənədində yazılıb. Təkərlər altısı da təzə. Trenddir bu da. Ha, bu böyüdür bunlar ya. Böyüdür. Biraz boğazı. Bu çok uzun. 2008'di bu da trendi. Avtopilotu, kondisyoneri. Mümkünsə birinin... Fərqi bilsinlər ki, niyə görə bunun qiymətləri belədir? Zavodskoy kursu iləndir. Yəni sonradan diklən zadla var. Səliqəli maşındır. Əlbəttə görsəniz. Hamısı səliqəlidir. Kənardan da baxanda görsəniz ki, maşında səliqəli maşındır. Maşın var, hazırdır. Baxırsan 24 minədə maşındır. Əsli bir şey var. Yəni, o da ölür. Ama məsəl üçün, fərqli bir maşınlar mənim burada. 14-lüyüzdür. Zavodskoy maşındır. Bu sərnişin daşımağa əladır, elə? Bəli. Neçənci ildir bu? Bu 2008-dir. Motor nə idi? Salona da kondisioneri var. Aha. Yəni, qabaqda da var kondisioneri. Sigenyalar heç oturulmayın. Yəni, işlənilməyən maşındır, sürülməyən maşındır. Məsəl üçün, bax sizə seyircilərimə bir şey maraqlı bir şey göstərirəm. Aha. Baxanda da bilərlər. Baxırlar, niyə görə belə? Məsəl ki, patrukalağa kəsib atıyorsan, Zavodskoydur bu, rəngi üstündə. Yəni, çox işlənməyib, maşın sürülməyib, orijinal probekləndə. Antifrizin rənginə baxanda, paçoka bilmək o üçün maşını az sürdürür. Təmizliyinə yəni. Əlbəttə. Radnoylu buna görə deyilə. Məsəl ki, bax, arxadan gəl. Üstündən gözəldir, yəni maşın gözəri olmayan bir maşındır. Qəşədir. Məsəl ki, Zavodskoyluğu bu şurupların rəngindən bilinir, bu sigenyaların rəngindən bilinir ki. Tərtəmiz. Yəni bu, gəlib müştəri baxası da olsa, biləcək fərqini ki, nədir bu? Əla. Bu sarı maşındır sizindir? Bu sarı maşındır.
Onun kıymeti nedir? 2800'dir. Aha. Bu da yani iki motordur. Oradan bura geldiysen maşınların elə bir yük götürməsi şey olur. Sırayla düzmüşsün. Yani bu da belə də. Səliqəli maşındır. Da... Baxımlı maşın olub. Burada sürülür. Bu da balaca firmaları. Sürülür. Yani kıymeti də münasib kıymetə koymuşam. Aha, bunun kıymeti nədir? 16500'e verirəm. 16500'e. Bəli. Səliqəlidir. Səliqəli maşındır. Səliqəlidir. 16500'e. Bu maşınların heç birinin deyilsin problemi yoxdur. Aparıram usta yağına. Hala. Usta sen 1000 manatdır. İki tarafına ödənəcək. Hamısının səliqəli qaydasındadır. Yani bu çok yüksək səliqəli maşındır. Qiymətin bu ilkin qiymətini 4500 koymuşum. Yer gəmişin ilkin dedi ziyadımız. İşte kredit var mı? Mümkündür mü? Mümkündür, bəli. Mümkündür. Hansı formada? Bank yolu ilə leasingdir, yoxsa necədir? Əl kredit. Əl kredit. Sənətlə. Bildim. Bu kreditlə bağlı daha ətraflı eləcək kursunda sizin özünüzdən. Aha. Bu bizim maşınlar necə? Bunlar da bildim. Qısaca olaraq deyək mi qiymətlərini, yoxsa ehtiyac görmürsünüz? Yəni, bu neçəyədir, o neçəyədir? Yəni, məsəl üçün deyək 23 minə budur, 28 minə budur. Bu yük ötməsinə qədər? Ha, bu 2.30-dur. 2.30, çək yəni, cavab verin. Verməlisin. 23 minə deyəcə ilə. Sonra bu? 28 minə. Bu elə biraz böyüdür. 2011 biraz böyüdür elə bu. Ha, 4.20-dir. Aha, 4.20. Neçə dediniz? 28.000. Sonra, bu da deyəsin 4.20-dir. Boşa təkərdir. Bir yer göstərdiyim maşın. Aha. Başqa bir. 2.000. Hamısı maşınlar səliqəlidir. Bunun qiyməti? Bunun da qiyməti 30.000-ə. 30.000-ə. Neçə dənə maşın qaldı burada? Məsəl üçün, 32.000 məsəl üçün olan maşın kondisioneri var. Aha. Tret maşın. Məsəl üçün kondisioneri var, tret var. Aha. Siz cavab verin, mən bu maşınları da göstərim, çəkim. Bunların da qiymətini deyək. 23.500. Səliqəlidir. Yenə də belə qiymətdə burada razılaşarıq. Aha, əlaqə nömrəsini bir də xatırladaq müştərilərə. 755. Aha. 55. 55. Dostlar və şirkət sahibləri, iş adamları əgər kreditlə yük maşınları əldə etmək istəyirsinizsə, zəng vurarsınız, sahibi ilə danışarsınız, ətraflı məlumat əldə edərsiniz. Maşınlar da Sumqayıt maşın bazarında yerləşir, yaxınlaşır maşınlarda canlı baxa bilərsiniz.